Mən üzr istəyirəm, bir dəqiqə Rəfa bədən üzr istəyirəm. Bunları ara bir mən çatdırmaq istəyirəm ki, Azərbaycan xalqı bilsin ki, bu istintab məhkəmə adı altında nələr baş verib. Dostlar, ittiham haqqında bir ablası oxuyuram, baxın. Təxminən 2016-cı ilin iyul ayının sonlarında, saat 11 radələrində 32 nömrəli döyüş postunun sığınacağında olarkən, Elşən Qasımov onun, yəni bu ifadəni verən adamın, Əskər Cavid Mürşüdlünün və Əskər Faiq Abuşovun bədənlərinin müxtəlif nahiyələrində çoxsaylı yumruq zərbələri vurduqdan sonra hər birinin şalvarını aşağı çəkərək, ağardıcı əşyanın arxa nahiyəsinə krem çəkərək, həmin kremi onların arxa keçəcək dəliyinə sürtmüşdür. Və nöqtə. Nə başa düşdünüz? 2016-cı ilin iyul ayının, deməli, iyul ayında saat 11-də. Mən başa düşmədim. Azərbaycan ordusu yağlama ilə məşğul olub, yox döyüş bölgəsindən, yoxsa vətəni qorumağına. Bunu yazan müstəntiqdən hakim çağıl soruşurmu ki, sən burada nə demək istəyirsən, başa düşmədim. Nizam, bu adamların arxasını yağlayır. Yağladı, sonra nə oldu? Demək, 2016-cı ilin iyul ayında saat 11-də bu güya bunu eləyibdir. Sonra 2016-cı iyul ayında tamam başka şeyler baş verir. Bunu yazmır ki, bu krem vurmaq ki var ha. Bunu niye yazmıyor bura? Məqsəd nədir? Bunu siz hardan öyrənmişsiniz? Sən bunu kimdə belə yazın bura? Və bunu bura yazmaqla Elşən Qasımova nə ittiham vermişsiniz? Dar yağlamaq ittihamı var Azərbaycan şeyində, cinayət məcəlləsində. Yəni, bunu demək istəyirəm ki, dostlar, yəni mən bu şeyləri oxuduqsa huşunasam deyə başa düşürəm deyə narahat oram. Onlar üçün çox adam anlamasın, başa düşməsin ki, nə olsun, yazıb da bura. Yox, bu şeylər elə belə yazılmamalı deyilsin ittiham aktına, hökmə. Bunlar hamı subut, bunlar qiymət verilməlidir. Bunlar bir-birə, hər birinə. Elşən Qasımova görün bura, sən adamdan dalını nə yağlamısan? Yağladı sonra nə oldu? Ama dalı yoxdur, yazılmır ki, yağladı nə oldu? Ayın 11-də saat iyul ayında, iyul ayının sonlarında. Özdə hələsi tarixə baxın ha. Təxminən də 2016-cı ilin iyul ayının sonlarında saat 11 radələrində yağlama əməliyyatı olubdur. Bu ittiham haqqında oxuyanda dostlar, belə ifadələr var. İstintaqa məlum olmayan şəxslər, istintaqa məlum olmayan vaxtda, istintaqa məlum olan yerdə və s. və s. Yaxşı, istintaqa bir şeylə məlum deyilsə, siz ittihamı necə vermişsiniz? Amma onlar bunu ona görə yazıblar, belə ürəklə yazıblar ki, tam əmin idilər ki, Azərbaycan məhkəmələrində bunları oxuyan, baxan olmayacaq. Onlar inanmırdılar, ağırlarına gəlməyib, günlərin bir günü validə adı bir qadın çıxar ortalığa, mübarizə bayrağını qaldırar, iş aparıb çıxarar Azərbaycan efirinə və bütün dünya bunu eşidər, oxuyar, bilər. Onlar bunu ağlın uclarından keçməyib. Ona görə bu vəziyyətdir. Mən burada İnam Kərimova səslənirəm. Bu işə adam balası kimi. Hər gün ailə üzvlərinizdən bir yerdə təhqir edəcəyik. Yəni, təhqir edəməyəcəyik, sizin əsl adınızı buradan deyəcəyik sizə. Elə eləməyin ki, sizin haqqınızda porno kinolar çəkilsin, özünüz, arvadınız ki, erməni ilə cinsel əlaqələr sizin ailə üzvlərinizdir. Bu adamlar deyirlər. Siz buna bizim məcbur eləməyin. Burada İlham elə bunu sənə də deyirəm, arvadova da deyirəm, Ali Məhkəmənin sədri İnam Kərimova da deyirəm, o Danabaş, baş prokurorda var ha, ona deyirəm. Və gelib gəlmişəm buradan, mən səslənmək istəyirəm Bakı Ağır Cinayətlər Məhkəməsinin sədrinə, hakim Vüsal Quliyevə. Eşitdim ki, mənim haqqımda qiyabi hökm çıxarmışsınız, 14 il mənə azaddan məhkum edilmə cəzası vermişsiniz. Canlı çıxsın, hökmün surətini göndərin mənə. Ya mənim WhatsApp-ıma, ya elektron ünvanıma, mən sizə dünən gecə 10 dəfə ərizə yazmışam. Göndərin mənə ki, mən hüquqlarımı müdafiə elə bilim. Buyurun, mən davam edin də, mən sizə mani olmayayım. Bəli, Qurban bəy, qoy elə xalq eşitsin, siz demişkən,